Ömür Klinikası'nın hususi sponsorluğu, Nilay Travel'ın sponsorluğuyla Toya Gelmişik başladı. Akşamınız hayır olsun. Biz devam edirik. Biz yine Astara'dayız. Bəli, ötən həftə izləmişdiniz Astara'da olan toyu. Xüsusi qonağımız Fərhad Tufanla bərabər. İnşallah. Mən əminəm ki, bugünkü veriliş çox həmişəki kimi çox baxımlı olacaq. İnşallah çox İnşallah. Bugün də Astara və Miki toyu davam edir. Mənim yadımdadır ki, bax, sizin ansamblın həm də sənin qohumundur, yəni yezdəni sayılır, Abasən. Abasən. Hə, onunla bağlı da maraqlı bir. O çox maraqlı. İnandırım, o hadisəni danışın. Deməli, Sabirabadın bir kəndində məclisdəyik. Fürsətlər istifadə edib, Sabirabad sağlıqdır. Sən bilirsən də, biz olduq Şirvan. Şirvan, bəli. Meylə qan imişdik, o zorlara biz həddini artıq demək olar ki, orada kök salmışıq musiqi ilə. Hamısı salamlayıram hər birini. Sabirabadın bir kəndində məclisdəyik. Mənə biraz gec gedirəm də. Məsəl üçün, müğənnilərimlə biraz gec gedirəm. Ansambl biraz tez gedir. Gəlin gətli var, qurmaq, aparaturanı. Bəli, hazırlıq prosesi. Ha, hazırlıq prosesi gedir. Deməli, getdim ki, öz də bu yezniyə demişəm ki, abasına demişəm ki, mən oturanda elə yerdə oturur ki, həmişə. İndi baxma da, müğənnini məsum yuxarı başına oturar. Nə qədər olmaya da bir gələn də baxar ki... Abasat da sürücüdür. Abasat da bir ansamblda yəni sürücüdür. Deməli, bu da geyinib gözünə döndüyüm ağ pencək, qara köynək, təsəvvür elə. Və ağ şalvar, ağ əyəqqabı. Təsəvvür edirsən, gəlib bir dənə də dəsmalı atıb belə bu nezliyələr belə boyun tərəfinə ki, köynək birdən hava istəyir, birdən tərləyər, çıqlənər. Gəldim ki, oturub yuxarı başda, bəyin atası inandırım sən mükaz səmiyyətlə bilirsən də mən. Bizim, hə. Deməli, bəyin atası əlində, necə deyirlər, qab. Bəli. Qodnis deyirlər də, padmos. Qulluq eləyirlər. Deməli, qulluq eləmək başqa şeydir. Hə. Abasət deyir, zəhmət olmasın oradan filan kebab, məllim baş üstə, getdi, götürür. Mən də gəlirəm, görürəm ki, kişi durub bunun başının üstündə, məllim sonra nə ehtiyacı var? Bu deyir, uşaqları oradan filan şey, filan şey. Görürəm, bu kişini çox qulluğa göndər. Bəyənd atası, həqiqətən indi qonaq, Azərbaycanın hər bölgəsi qonaqpərvərdir. Sabirabadımız da çox qonaqpərvərdir. Bu qulluğunda durub bunların. Abasət bu kişini demək olar ki, bezdirib. Əldən salıb kişini. Gəldim, çatdım, salam, Fərhad müəllim, əyləşin, gördüm, oturub yuxarı başdan, biz oturmalıyıqdan, belə deyək. Bəli. Gördüm, oturub, qalxmaq istəyəndə, dedim, əyləş, abasın, əyləş. Oturanda kişi, gəldi, qatdı, mənə dedi ki, Fərhad müəllim, inşallah, oxuyanımız bu qardaşdır, abasın da göstərdi, bunda oxuyan, demək olar ki, simvası vücudu var. Elə, geyim də o geyim. Geçim, hə, kənardan baxan, 100 metrdən baxan, deyər ki, bugün müəllim, bu Fərhad müəllim, budur inşallah qardaşımız, bu oxuyan, dedim, kim deyirsiniz? Dedim, yuxarı başda oturan, ax pencəkli oğlan, dedim, yox, bizim sürücümüzdür, aparaturanı alsam, mənə belə baxdı, qaq ki, ay, kişi bunu bəyəkdən qeynana, bu məni bezdirib, gətir, götür, gətir. Sən Allah bu sürücüdür, Allah and olsun bizim sürücümüzdür. Mən ona deymişəm ki, oturanda yeri bil, heç ona bilsin, çim-çim bil. Dedi, ay Fərhad, mən tezdən nəm, dedi, toğun yarısını daşıb, demişəm bu kişinin qabağına gətir, götür. Hə, bunu mənə dedin, Allah səhv görəsin. Belə hadisələr çox olur, sən... Mikayl, siz Fərhadının dostunuz, düzdürmü? Məclislərə də çox getmişsiniz.
Ama mənə maraqlı da yəqin bizə baxan hal-hazırda tamaşaçılara da çox maraqlı olacaq. Bir getdiyiniz məclislərdə bəlkə sənin yadına düşən maraqlı gülməli əhvalatlar varsa, sən də onu danış. Gülməli hadisələrimiz əslində maraqlı hadisələr daha çox olur. Və hətta belə deyək də dava-dalaşlı toylar da çox olur. Mən münəccim deyiləm, öncə görücü deyiləm, amma mən toydan hiss eləyirəm nələrin baş verdiyini. Ab-havanı hiss eləyirəm. Günlərin bir günündə də bölgələrimizin birində toydayıq. Elə toy ilk 20 dəqiqə idi, başlamışdı. Mən Fərhada dedim ki, Fərhad, buradan mənim gözüm su içmir. Öyle tez gideceydin o məclisdə. Yani aslında ben o məclisdə 3 saatlik çıxış edib gedəcəydim. Ama yarım saatdan sonra ben imtina elədim. Ki dedim burada həqiqətən gördüm ki hava tam başqadır. Fərhad dedi ki Mikail getmə hər şey yaxşı olacaq. Dedim yox Fərhad. Mənə elə gəldi ki burada heç nə yaxşı görünmür. Mindim maşınıma yollandım ben. Elə bir 20 yarım saatə yaxın bir müddət idi. Artıq mən aralaşdım həmin kətdən, ana yola çıxdım. Yolla gedəndə zəng elədim, yalnız bu səsləri eşitdim ki, ay Allah qoymayın, Allah. Bizi öldürürlər. Həqiqətən. Vaxtında aradan çıxdım. Hə, vaxtında, amma həmin toyda bir 2 saat sonra... 2 saat çəkmədik. Ləğv oldu. 2 saat çəkmədik. Sən çıxandan bir yarım saat. 40 dəqiqə sonra... Siz qaldınız həmin məclisdə. Artıq, mən dedim ki, getmə nə yox. Əslində, mən özüm də istəmirdim tək qalan. Biri var, biri mən qarşıda bilim, mən tək olacağım. Bu, aparıcıdır. Aparıcılığı da attı mənim boynuma, getdi. Mən də tək qalmamaq qarşıda. Oxuyanlarla indi ikimiz da, bizim bir vəziyyətdə məclisi istəyiblər, çaldırlar. Bu gedir, mən tək qalıram. Ansambl arxadan, mən neyə bilərəm? Dedim, getmə də, bir kəkədə geri yox, mən getdim. Burada nəsə xoşum gəlmədi bu söhbətdən. Oradan bir 40 dəqiqə çəkmişdi. Gedəndən sonra yıldı məni. Yıldı, elə səs-küydən qışqıraqsa dedim ki, Mikail, bizim vəziyyətimiz yaxşıdır. Elə bir şey. Toy dağıldı. Saat 8 idi toy, 7 idi toy dağıldı artıq. Axıncağa 5-də başlayan toy, 7-8 arası idi dağıldı. Dağıldı, polislər tökülüşdü, gəldilər. Polislər gəldilər. Ancaq pulumuzu verdilər. Zaten biz, deməli orada... Sənin də, Mikail? Mikail pulunu almadı, yox, getmişdi. Sonradan. Mənə verdilər. Mikail gedəndən sonra, deməli, içərdə həmin o məclisdə, bax, qırğın söz seyfət düşdü. Güclə aralaşdırdılar. Ta dedilər, evyəsi gəldi ki, qardaş, mən toyumu eləmirəm. Vağzalı ver, vağzalı verdi. Qutarına sonra bir qoca bir nənənin biri palatqanı belə araladı. Hamı sakitləşir, baxın, sakitdir. Sənə deyimsən, nə olur? Nənə palatqanı beləcə araladı, çadırı bellədi. Ədəbi vaxt toyu qutar, ha? Dedim, aynənə geri git, işinlə məşğul ol, sənət belə, valla. Gitmə canımcı qutarmış. Ədə, nəşə bu toyu gec qutarırız, tez qutarırız belə. Danışaq. Astaraya və sizin kəndə uyğun elə bir adət, qeyri-adət ənənə varmı ki, misal üçün, başqa yerdə yoxdur. Gəlin də bura, gəlin bura, gəlin, gəlin. Gəlin söhbətləşəyin, gəlin bura. Yada bu, gələcəm, dartacam sizi bir-bir. Neyiniyim, gəlmirlər. Gəlin bura. Salam, necəsiz? Adınızı deyin. Kəmalə. Kəmalə xanım. Qonşusuz, ya qohum? Dayım. Hə, dayı oğlum toyudur. Ay, maşallah olsun. Evladlarınız var? Var. Neçə evladınız var? Evet. Subaydı? Bəli. Biri əskəri idi. Ay, sənə qurban ol. Öpüm sənə. Olar? Can, əskər anamız, Allah sənə güc versin, səbir versin və sənə təşəkkür edirəm ki, bu cür evlad, bu cür iqid böyütmüsən və hal-hazırda o əskərlikdədir. Can, ağlama, sənə qurban olum. Sənin göz yaşıva qurban olaram mən. Ağlama, başıva dönərəm. İnşallah, balan sağ-salamat qayıdacaq. Amma sən mənə söz ver ki, onun toyuna bizi dəvət eləyəcəksən. Söz verirəm. Əmin, 100%. Bax, səndən sözü aldım. Oğluğun adı nədir? Ruslan. Ruslan, harada əskərlikdir? Əskərliyini hal-hazırda harada çəkir? Ağdamda. Ağdamda.
Ağdam'da Ruslanın timsalında bütün əskərlərimizi, bütün evladlarımızı, qardaşlarımızı mən buradan salamlayıram. Allah sizə uzun ömür versin. Qarşınızda baş əyirəm. Çox sağ olun ki, vətənimizin keşiyində durmuşsunuz. Allah sizin valideynlərinizə də can sağlığı versin. Ruslan! Mamavı görürsən, bax sözü aldım ha. Tezliklə sağ salamat gəl evlən. Mənim Mikayılımı toya çağıracaq. Maman söz verdi. Səni öpürəm, bağrıma basıram. Adın nədir? Nuray. Nuranə, can. Nuray. Nuray, Nuray xanım, mən sizə belə bir sual vermək istəyirəm. Siz həyat yoldaşınızdan evlənərkən sevib evlənmişsiniz, yoxsa qonşu, qohu məsləhəti ilə getmişsiniz? Yaxşı da, bunu bir mən eşidirəm, bir də birdəkilər. Daha heç kim eşitmir. Sevib evlənmişsiniz, sənə qurban olaraq. Sevgi hekayenden de bölüşebilirsen. Niye? Xayiş edirəm. Bak böyle utancaq gəlin. Bu nətər oğlu bu yoldan çıxartdı ki, oğlunu evləndi, ay bacı. Bu evde de böyle utancaqdı. Onda qaynanama çəkmişsən ha. Bak oğlun düz seçim eləyib. Deyirlər ki, deməli, qızı dirdirəndə anasına baxıb qızı götürərlər də, düzdür mü? O oğlana da deyir qızı verəndə oğlanın atasına baxıb evladını, yəni ki ona etibar edərlər, deyərlər ki yaxşı kişinin oğlu elə mənim evladıma da inşallah gözəl ər, gözəl yoldaş olacaq. Hanımlarım, bu kəndə, astarımıza, mən özüm də canıb qızıyam, sadəcə mən masallı qızıyam. Amma mənə maraqlıdır, astarada qeyri-adi, maraqlı, adət-ənənələr hansılardır? Bax, ola bilsin ki, bizi indi hal-hazırda dünyanın o başında izləyirlər və xəbərləri yoxdur. Onlara da qoy maraqlı olsun. Xanım, sənə çatacağım. Buradan deyir, başlayaq adət-ənənələrdən, sonra sənə çatacağım. Yeni qoşulan deyir, qonşumuz var. Qonşusuz da, hə? Düz başa düşdüm. Ay, nənə. Allah haqqı səndən yaxşı danışaq. Adət-ənənə, qeyri-adi, heç bir yerdə olmayan. Bıcaman, burdan təqrar bıxan, mən çox zəmişikdən bu. İndi gəl tərcüm eləyə Azərbaycan dilinə. Valla bilmirəm, valla, ənənə. Yaxşı, onu da belə eləyək. Sənin toyun necə keçib? Mənim toyum dava ilə keçib. Bu bir ənənə. Bu bir ənənə. Sən qoşulub qaçmışsan, yoxsa məli başı toy olur? Toy oldu. Anam dedi ki, gəlin uzaqdım, neçədən gəlmişəm? Neçədən? Anam dedi ki, mən gəlinini aparım. Bunlar aparmadı. Toy içində məni götürdü, gətirdilər. Ay xanımlar, dinləyin maraqlıdır. Mən toğanadan götürdülər, qaynatan məni gətirdi. Mən də gəldim də, gedim mən yine. Çıxdım gəldim, uzağa deyirik, dəvə qayıdım aram da, qardar dedik ki, də qayıdım aram. Mən də indim olar maşrumda gəldim. Anam dedi, gedmə. Mən gəldim. Vallahi. Amma əsas odur ki, istədim gəldim də. Sevmişsən. Sevmişəm, gəlmişəm. Görürsən, halal olsun. Bax, sevgiyə görə gör, haradan hara gəlib. Əsas xoşbaxtsan. Hə. Həlbət, faiz xoşbaxtsan. Bax, indi bir də gənc olma şansın olsa, eyni bəyə, yəni eyni bəyə gedərdin, eyni bəylə ailə qurardın. Amma düzünü deyil. Bəy baxma, bəy eşitmir. Yox. Yox. Deyirəm ki, bax, yenidən, neçə yaşda ailə qurmuşsan? 20. 20. Bax, tutalım, yenə 20 yaşım var. Hə? Xəyal eləyək də, hal-hazırda. 20 yaşım var və qarşında seçim var. Eyni bəy və başqa deyək, hansısa bir bəy. Sən eyni ərə getdiyin kişiyə gedərdin, yoxsa başqasına gedərdin? Öz bəyənin kişinə gedərdin, evlə söz deyirəm. Olar sən öpün. Hə, nə olar? Sən öpərəm, hə.
Halal olsun, Allah haqqı. Allah haqqı. Yəni, əla. Deməli, seçimini düz eləyir bu xanım. Ənənələrə qayıdaq, qızlar. Bax, mən keçən dəfə Astarada toydaydım. Gördüm ki, gəlini gətirəndə, deməli, çörəyi batırdılar bala, sonra vurdular qapıya. Düzdürmü? O mən üçün yenilik oldu. Mən bunu görməmişəm, açığı deyirəm. Çünki deyir, bizdə şəhərdə misal üçün mənə elə gəlir ki, hər adam onu etmir. Digər başqa maraqlı adət. Gəlin, deyək ki, hamı, bəlkəm kimisində hal-hazırda o siz dediyiniz adət ənənə xoşuna gələcək və onlar da onu təkrarlamaq istəyəcəklər. Hə, tez, kimindən yadına düşür? Xanım, deyirlər ki, siz adət ənələrindən danışacaqsınız. Əvvəla salam. Salam. Qonşuluqdan əski olmayasınız. Deyilir, uzaq qohum olmaqdansa, yaxın qonşu yaxşı da olmaq. Razısınız o deyimdən? Hə, hə. Doğrudan? Neçə ildir qonşusunuz? Onlar da 20 il belə, çox biraz. Ay, maşallah, siz gəlin gəlmişsiniz bura. Hə. Hə? Haradan gəlmişsiniz? Elə buralı yəndə. Biraz, o, biraz yuxarı kətdə. Neçə yaşda gəlmişsiniz? 20 yaş. 20 yaşında. Evlatlarınız var? Hə. 4 tane var. Ay, maşallah. Üçünü evləndirmişəm, biri qalıb. Doğrudan. Nəvə var? Hə, nəvə. Altı nəvə var. Mən belə hesablasam, 20 il bundan qabaq köçmüsünüzsə, 20 yaşında, 40 yaşım var. 40 yaşım yoxdur, 52 yaşındayım. A, nə olsun? 52 yaşında, altı nəvə. Ay, maşallah olsun, maşallah olsun. İnşallah nəvə toyu görəsən. Ay, bacım. Sənə qurban, bəlkəm adət ənələrdən sən bizə danışasın. Adət ənələ belədir ki, bizdə həmişə yaxşı olub elədən. Gəlin gətirəndə hurra çəkirlər, haray çəkirlər. Niyə? Bayın sağlığına. Aha. Sevinirlər, gülürlər, nə bilir də, çalırlar, oynayırlar belə. Ay xanımlar, bir adət var, mən bunu sizdə görmüşəm. Gəlini tezdən gətirirlər. Əvvəl toydan öncə bəyin evinə gətirirlər, düzdürmü? Bəyin evinə gətirirlər, bəyin evində axşama qədər qalır, gəlin hamımız bura. Axşama qədər deməli qalır, hə? Və burdan sonra bəylə bərabər axşam saat 6-da gedirlər tutalım Şadlıq Sarayına, həmin toy, həmin məclis Şadlıq Sarayındadırsa. Bu neynə bağlıdır? Dulu yemək üstə gətirirlər də, bərəkət. Evində yemək pişirirlər ki, yəni gəlin köz üstündə yemək vaxtı gətirirlər ki, yəni bulluq olsun, gəlin bərəkətli olsun, yəni yaxşı olsun da ona görə. Bullu bərəkətli gəlin olsun. Yəni ayağı düşərli olsun, ruzulu olsun. Xoşbəxt eləsin. Sənə qurban olaram. Allah səndən razı olsun. Allah hər birimizi xoşbəxt eləsin. Və canlarım mənim, biz Astaradayıq. Bu ailəni çox sevdim. Möhtəşəmsiz. Sizdən böyük enerji, böyük zövq aldım qızlar. Hər biriniz xoşbəxt olasınız. Mən bir əzdən, Mikail qalır oğlan evində. Mən bir əzdən bəyimizlə gedirəm qızımızı götürək. Gələk və toyumuz davam edəcək. Siz isə MTV-də qalın MTV-dən gözünüzü ayırmayın. Ekranda gördüyünüz telefon nömrəsinə zəng eləyin ki, biz də Mikail ilə gələk. Sizə deyək ki, toya gəlmişik. İndi bir yerdə mənlə, 1-2-3 mən deyim, deyək, toya gəlmişik. Olar, 1-2-3, bərabər. Toya gəlmişik. Yo, çörək yeməmişsiniz səhər tezdən.
Çörek yememisiniz? Biraz ucadan da, ucadan. Yaxşı, altıdan bir durup yola çıkan mən. Siz niye böyle zayıf danışırsınız? Dünanlı boy. Yabır elədi məni. Bir, iki, üç. Toya gəlmişik. Bəli, biz toya gəlmişik Astaradayı. Allah mübarək eləsin. El çalaq. Verilişin xüsusi sponsoru Ömür Klinikasıdır. 20 ildən artıq fəaliyyət göstərən bir klinikadır. Ömür Klinikası kişi və qadın sonsuzluğu, miqren, uşaqlarda boy və çəki problemi, piylənmə, şəkərli diabet və digər xəstəliklərin müalicəsində zəngin təcrübəyə malikdir. Müalicə proqramına dərmanlarla yanaşı iynə batırma, zəli, fizioterapiya, masaj, fitoterapiya və s. kimi təbii müalicə üsulları da daxildir. Ömür Klinikası. Təşəkkürlər. Verilişimizin sponsoru olan Nilay Travel'a buradan dərin təşəkkürümüzü bildirir. Dəyərli dostlar, əgər siz istirahətə hazırlaşırsınızsa, o zaman ilk öncə Nilay Travel'la əlaqə saxlayın. Çünki məhz Nilay Travel'da çox sərfəli qiymətə siz uçuş kuponları əldə edə bilərsiniz. Nilay Travel həmçinin sizə ölkə daxili turları da təqdim edirlər. Çox münasib qiymətə 5 ulduzlu otellərdə yüksək səviyyədə istirahət sizə təqdim edirlər. Nilay Travel bizim seçimimiz. Ömür Klinikasının xüsusi sponsorluğu, Nilay Travel'ın sponsorluğuyla toya gəlmişik. Reklamlardan sonra davam edəcək. İldən artıq fəaliyyət göstərən Ömür Klinikası, kişi və qadın sonsuzluğu, miqren, uşaqlarda boy və çəki problemi, piylənmə, şəkərli diabet və digər xəstəliklərin müalicəsində zəngin təcrübə toplayıb. Müalicə proqramına dərmanlarla yanaşı iynə batırma, zəli, fizioterapiya, ozokerit, masaj, fitoterapiya və s. kimi təbii müalicə üsulları da daxildir. Bu kompleks proqramı orqanizminizi müalicə və bərpa edərkən ona yan təsirlərdən zərər verməyəcək. Ailə sevinciniz Ömür Klinikasından olsun. Nilay Travel sizə sərfəli turlar təşkil edir. Avropa, Türkiyə, Bodrum, Antalya, Marmaris, Fətiyə və Alanyaya Nilay Travel'la səfər etmək ürəyinizcə olacaq. Artıq erkən rezervasiyalar başlayıb. Eləcə də ölkə daxili turlar 30% ilkin ödənişlə sizə təklif olunur. 30% ödəyin, geri qalan 70% isə hissə ödəyəcəksiniz. Yay tətili planınızı indidən qurun. Nilay Travel'dan razı qalın. Nilay Travel'la səyahətiniz daha da maraqlı olacaq. Ömür Klinikasının xüsusi sponsorluğu, Nilay Travel'ın sponsorluğuyla toya gəlmişik. Reklamlardan sonra davam edir. Pəncərənin milləri, açıb qızıl gülləri, oxlan yoldan irə, qızın şirin dilləri. Oxlan yoldan irə, bu leyli, qızın şirin dilləri, bu leyli, aleyli, leyli, leyli, bu leyli, aləm səlləndi, leyli, leyli. Ay kız aç bir yüzünü, leyli,
gözünüz aydın olsun. Hoş gelmişsiniz. Siz oradan gel, Bakı'dan geleyim. Bəli, Bakı'dan MTV kanalı. Kosara rayonuna hoş gelmişsiniz. Bu gerçek manzarayı, bu siyahki kendi değil, Fatayaba kendi değil. Hoş gelmişsiniz. Allah tuyumuzu mübarek edersin. Camanları Allah Teala hoşbaxt edersin. Həmişə ya Rabbim siz gelesiniz bizim kendimize, ubamıza. Allah köməyiniz olsun. Allah mübarek edersin. Her iki tarafa Allah xeyir versin. Sağ olun. Sizi de təbrik edirik bir daha. Sağ olun. Evlatlarınız hoşbaxt olsun inşallah. Sağ olun. Bu qohumluğunuz da inşallah uzun ömürlü olsun. Amin inşallah. İnşallah, amin. İnşallah. Amin. Her evinizdə inşallah basubaylar üçün olsun bu toydan. Qismət eləsin, her bir evdən vağzalı səsi gəlsin. İnşallah. Və amin. Arzu edirəm ki, inşallah evinizdə tezliklə nəvə səsi gəlsin. Amin. İnşallah, amin. İnşallah. Allah, inşallah. Allah sizi her zaman mehriban eləsin. İnşallah, inşallah. Və təşəkkür edirik ki, bizi belə istiqanlı qəbul etmişsiniz. Və bismillah deyə icazənizlə gəlinimizi götürək. Nə deyirsiniz? Aparaq? Buyurun. Gəlin aparaq gəlinimizi. Gözəl eləsin Allah inşallah. Oğullu qızda olasan, xoşbəxt olasan inşallah. Gözünüz aydın olsun. Dəyərli qonaqlar, hər birinizi xoş gördük. İnşallah arzu edirik ki, bizim bu gözəl gəlinimiz xoşbəxt olsun və əminəm ki, olacaq inşallah. Necəsən əzizim? Sağ olun, xoş gəlmisiniz. Çox sağ olun. Yaxşı. Həyəcanlısan, hə? Biraz. İnşallah bugün həyat yoldaşının evine köçürsən, oğullu qızda olasan əzizim. Bax, həyat yoldaşına da onların evində dedim ki, arzu edirəm ki, mehriban olasınız. Mütləq, mütləq bir-birinizi anlayasınız. Hər zaman onunla danışanda, ümumiyyətlə bütün xanımlara aiddir o, dilimizindir altına qənd qoyaq və şirin dillə danışaq. Düzdürmü? Və canım, bəyə o sualı verdim, indi sənə bu sualı vermək istəyirəm. Bəylə necə tanış olmuşsan? Öz seçimindir, yoxsa ailə üzvlərin, misal üçün, demirəm xahişi ilə, amma nəzərə aldın onların istəklərini. Onlar sənə təklif etdilər və dedilər ki, filan kənddə filan tanışımız var, onun çox yaxşı bir oğlu var. Bəlkə bir qız baxasan, onunla ailə qurasan, yoxsa özün gəldin dedin ki, ayata, ayana, bir yarın var, onsuz yaşaya bilmərəm. Olsa bir tək o olacaq, odur ki onun ailə quracam. Gəl sənə eşidəm. Bəli, yəni öz istəyim olub. Ailə deyil. Oba marketdə tanış olmuşuq. Oba marketdə? Orada işləyirdi. Bəli, tanış olmuşuq. Sən orada işləyirdin? Bəli. O müştəri qismində gəlmişdin? Bəli. Çoxdan olub? Yo, bir ay. Bir ay öncə, ay maşallah, nişanlı nə qədər qaldı? Nişanlı nə qədər qaldı? Bir ay. Deməli, həqiqətən, xanım dedi, ildırım aşqı ilə. Allah sizin bu sevginizi, aşqınızı uzun ömürlü etsin. Əminəm də ki, elə də olacaq. Anası, ağ bir çay, nənələr, haradasınız? Gəlin bura. Gəlin sizlə danışağın. Mama, can. Gözün aydın olsun. Özün də çox cavansan, başıma dönərəm. Adın nədir gözəl? Fidan. Fidan xanım. Fidan xanım, ilk evladınızdır. Evet. Neçə evladınız var? 4 evladım. İnşallah, bu ilk toyunuzdur da. Evet. Arzu edirəm ki, qapınızda hər zaman belə toy səsi gəlsin, vağzalı səsi gəlsin. Hər zaman xoşbəxt olasınız, balalarınız xoşbəxt olsun. Çünki valideyn deyir, o vaxt xoşbəxt olur ki, nə vaxt ki, onun evladı xoşbəxt olur. Və canım gözüm, nə arzu edirsən balana? Xoşbəxtlik.
xoşbəxtlik. Sənə qurban olaram. Arzu edirəm ki, tezliklə nənə olasan. İnşallah. İnşallah, inşallah. Balam çox gözəl ailəyə gedir. Bayaq da mən dedim. Oğlanın ailəsi, bəyimizin ailəsi çox möhtəşəm bir ailədir və mən əminəm ki, balan çox xoşbəxt olacaq inşallah. Bu qohumluq da inşallah hər iki tərəfə xeyirli olsun, ruzulu, bərəkətli olsunlar, gözünüz aydın olsun deyirəm. Çöldə sizinlə danışdıq, amma istəyirəm ki, qızınıza xeyir dua məhz elə burada qızınızın yanında, həyat yoldaşınızın yanında deyəsiniz. Olar mı? Bir də sizi təbrik edirəm, cəhamımıza can sağlığı verirəm ki, gəlib bizim rayonumuza, Ostara rayon, Xatəliyoba kəndinə. Bugün mənim gözümün tuyudur, mən çox özümü yaxşı hiss edirəm ki, Allah xoşbəxt edəsin beni. Allah ona uzun ömür versin. Zəhmətimi, nə qədər onun üçün zəhmət çəkmişəm, nə halal edirəm. Ay, sənə qurban olum. Əsas budur ki, halallıq verməlisin. Bəli, halallıq verirəm. Mənim uşağım Allah onu xoşbəxt eləsin, oğul göz sahibi eləsin. Hamınıza can sağlığı arzu edirəm. Kimin evində subay uşaqları varsa, inşallah onların subayların toyunda iştirak edək. İnşallah. Çox sağ oluruz, Allah onu xoşbəxt eləsin, çox sağ olun. Amin, oğullu qızda olsunlar, xoşbəxt olsunlar. Gəlin elə gəlinimizin şərəfinə, bəyimizin şərəfinə bir alqış. Və dostlar, mən istəyərdim ki, bax, atası dedi, halallıq verirəm. Anası da halallığını versin. Mən də halal edirəm. Nə qədər zəhmət çəkmişəm, kim halal edirəm? Can, sizə qurban olaram. Sən gülməlisən. Hal-hazırda ağlamaq lazım deyil. Çünki balan kövrələcək. Yaxşı, sən gülər üzlə onu yola sal. Yaxşı mı? Göz yaşıyla balanı yola salma. Üç evladın hələ ki sənlə qalacaq, subaydır, hə? Biri əskərdir. Əskərdir. Gəlib buradadır. Buradadır, haradadır? Can, gəl bura, gəl, gəl, gəl. Sənin başıma dönərəm. Allah səndən razı olsun. Sənə qurban olaram. Sənin kimi oğullar vətənin keşiyində dururlar. Sənin kimi oğulların sayəsində biz firavan, xoşbəxt yaşayırıq. Mən sənin qarşında bir böyük bacı kimi baş əyirəm. Çox sağ ol, deyirəm. Çox sağ ol ki, sənin kimi oğullarımız var. Və arzu edirəm ki, inşallah sənin toybada gəlməyə Allah bizə nəsib etsin. Yaxşı mı? Hansı rayon dəskərliyini çəkirsən, xidmətdəsən? Onu deyəmələm. Yox, hansı, mən sadəcə Ağcabədi. Hə, onu normaldır, onu demək olar. Ağcabədə qulluq eləyirsən. İnşallah, sağ salamat, sağ sağlam. Sən inşallah evinə qayıdarsan və buradan, məllim, söz ver ki, bu balamın toyuna məni ki ağlatdın. Söz ver ki, bizi dəvət eləyəcəksən və bu iqidimizin toyuna biz gələcəyik. İnşallah, Allahın köməli ilə, Allah qismət eləsə, dəvət edərəm, gələsin. İnşallah, inşallah. Mən buradan ağbirçəklərimizə də söz vermək istəyirəm. Zəhmət olmasa, ağbirçəklərimiz də gəlsin. Gəlsənə qurban, gəl başıva dönərəm. Ağlama, sənə qurban, ağlama. Özünü təqdim elə. O gözəl gözlərimi icazə ver, görək. Yaxşı, hamınız xoş gəlmişsiniz. Sən özün şəxsən bizim evimizə xoş gəlmişsən. Çox sağ ol. Allah sizdən hamınızdan razı olsun. Allah bağlarımızı xoşbaxt eləsin. Mən də qızın anasıyam. Mən də qızın nə anası deyəlim, onun anasıyam. Mən uşaqları mən böyütmüşəm. Bəli, uşaqları mən böyütmüşəm. Necə də? Lazım bir onlarla münasibətim var, yəni öz balalarımdan onları çox istəmişəm, az yox. Oğlum, budur. Gəl, dur. Anadan olan gündən mənim qocağımdadır indiyə ki. Necə lazımdır, onun üçün zəhmət çəkmişəm. Hamısız, mən öz balalarıma xoşbəxtlik arzulayıram. Öz qızıma da xoşbəxtlik. Allah onu xoşbəxt eləsin, oğul qızı sahibi olsunlar. Balalarımız xoşbəxt olsun. Siz demişkən, gün o gün olsun ki, yəni, bu balamın toyu olsun, inşallah bunu da görək, salamatçılıq olsun. İnşallah. Bəli.
ki bu balalar hoşbaxt olacaq. Çox gözəl tərbiyə vermişsiniz. Halal olsun sizə. Sizə sağlam və uzun ömür arzu edirəm. Yaxşı, arzu edirəm ki bundan sonra o gözyaşlar ancaq sevinç gözyaşları olsun. Kədər gözyaşı tökməyəsiz. Yaxşı ana. Mən sizi öpürəm. Hər şey yaxşı olacaq. Təşəkkür edirəm sizə. Öpün qızınızı da. Allah balanızı xoşbəxt eləsin. Amin inşallah. Can. Zəhmətim yüz olub, bilməyimizə Allah. Sağ ol, sağ ol. İnşallah. Amin. Siz de görüşün kızımızla. Çünkü bu güzel kızımızı biz aparırız artık. Odur ki hamı gelsin, onunla görüşsün. Ne sonra? Hoş gelmişiz bizim kendi ubamıza. Ben de öz kardeşim kızıma. Xoşbəxtlik arzulayıram. Onun soyu, sərin, çörəyi isti olsun. Gedən evində xey bərəkətli olsun, ağıllı qız olsun, gələcəkdə övlad sahibi olsun. Amin. Hər iki tərəfə Allah xeyir versin, mübarək olsun. İnşallah, inşallah. Sağ olun, siz bibi? Bibi deyiləm. Qaynım, qaynım, qaynım qızıdır. Qaynım qızıdır. Bələ, bir həyat. Aha, özünüzü təqdim edin. İpək deyə adım. Adım İpəkdir. İpək xanım. Xoşbəxt olsunlar inşallah. Sizə də gözü aydınlıq veririk. Ömür Klinikasının xüsusi sponsorluğu, Nilay Travel'ın sponsorluğu ilə toya gəlmişik. Reklamlardan sonra davam edəcək. İyirmi ildən artıq fəaliyyət göstərən Ömür Klinikası, kişi və qadın sonsuzluğu, migren, uşaqlarda boy və çəki problemi, piylənmə, şəkərli diabet və digər xəstəliklərin müalicəsində zəngin təcrübə toplayıb. Müalicə proqramına dərmanlarla yanaşı iynə batırma, zəli, fizioterapiya, ozokerit, masaj, fitoterapiya və s. kimi təbii müalicə üsulları da daxildir. Bu kompleks proqramı orqanizminizi müalicə və bərpa edərkən ona yan təsirlərdən zərər verməyəcək. Ailə sevinciniz Ömür Klinikasından olsun. Nilay Travel sizə sərfəli turlar təşkil edir. Avropa, Türkiyə, Bodrum, Antalya, Marmaris, Fətiyə və Alanyaya Nilay Travel-la səfər etmək ürəyinizcə olacaq. Artıq erkən rezervasiyalar başlayıb. Eləcə də ölkə daxili turlar 30% ilkin ödənişlə sizə təklif olunur. 30% ödəyin, geri qalan 70% isə hissə ödəyəcəksiniz. Yay tətili planınızı indidən qurun. Nilay Travel-dan razı qalın. Nilay Travel-la səyahətiniz daha da maraqlı olacaq. Ömür Klinikasının xüsusi sponsorluğu, Nilay Travel-ın sponsorluğu ilə toya gəlmişik. Reklamlardan sonra davam edir. Aman Allah, dostlar, baxın, gəlinlə eyni simadır. Necə oxşayır bibisinə. Allah xoşbaxt eləsin. Özünüzü təqdim edin. Xoş gəlmişsiniz. Çox sağ olun. Allah bu toyu mübarək eləsin. Amin. Qardaşımın qızı toyudur. Xoşbəxt olsunlar, uğurlu qızlı olsunlar. İnşallah. Bu toy bizə düşərli olsun. İnşallah. Allah ona əməli salih o uğur və qız nəsib eləsin. İnşallah. Allah bir daha mübarək eləsin bu toyu. İnşallah. Gəlin, əmin edin, gəlin. Gəlin. Mən də bütün təbriklərə qoşularaq. Bu toyu mübarək deyirəm. Siz də xoş gəlmişsiniz. Həmişə belə şadlıqlarda olarsınız. Gözəl qızımızı arzu edirəm ki, xoşbəxt olsun, yarayanlardan olsun, öz ailəsində dolu məhəbbət yaşasınlar, bir-birini başa düşsünlər. Gələcəkdə inşallah övlad arzu edirəm Allah Taala'dan. Çox sağ olun, Allah Taala bu toyu mübarək eləsin. Allah mənim bacım qızını xoşbəxt eləsin. Hər iki gənclər xoşbəxt olsunlar. Allah Taala'dan arzum budur, gələn il bu vaxtı uşaq sevinci olsun inşallah. Yenə yığışa hamımız. İnşallah. Allah bu iki gənci xoşbəxt eləsin. Allah onların ata-analarına can sağlığı versin. Amin. Allah onlara kömək olsun. İnşallah. Allah razı olsun onlardan. Allah sizdən də razı olsun. Zəhmət çəkib gəlmişsiniz. Allah sizdən razı olsun ki, bu xeyir işinizə bizi dəvət etmişsiniz. Biz də sevə-sevə gəldik. Gəlin. Çox sağ olun.
Allah xeyir versin her iki tarafa. Allah xoşbaxt eləsin gənclər. Allah gənclərimiz öz həyatlarını elə qursunlar ki, bizim qohumluğumuz daimi, əbədi olsun. Çünki hər şey onlardan asılıdır. Təbii. Siz evladlarınızı köçürtmüsünüz? Köçürtmüşəm, evləndirmişəm şükür Allaha. Hər şey öz qaydasında. Artıq babasız? Babayım. Can, baba nəvə deyir artıq? Ya şükür Allah. O baba sözü eşitməyin ləzzəti başqa. O başqa ləzzətdir. Onu hər kəsə arzu edirəm. İnşallah qardaşınızı qismət olsun. Amin, amin. Hər kəsə qismət olsun. Allah kömək olsun. Sağ olun. İnşallah. Minnətdaram sizə. Siz də gəlin bu çəkilişi aparırsınız. Sağ olun. Minnətdaram. Sağ olun. Gəlinimizin bacısı durub ağlayır. Gəlin bura. Gəlin sizə qurban, gəlin. Özünüzü təqdim edin. Arzu xanım. Arzu xanım, gəlinimizin böyük bacısı sən. Bəli. Siz də? Atəşin Mahmudova. Böyük bacısısınız. İkinci, üçüncü bacısı. Sizə qurban olun. O göz yaşlarınıza qurban olun. Bilirəm ki, bu sevinç göz yaşlarıdır. Düzdür mü? Bacınız inşallah xoşbəxt olacaq. İnşallah xoşbəxt olsun. Əziz bacım, xoşbəxt olasın əmiş. O xoşbəxtliyə təbii ki, o layiqdir, xoşbəxt olacaq. Gəl bura, gözəlim. Gəl, sən deyəsən ən balacasısan, hə? Evindir son 5 yeri. Ay, gözəl qız, nə qəşən donun var sənin. Adın nədir? Sərəfşan. Necə? Sərəfşan. Neçə yaşın var? 16. 16, maşallah, maşallah. Necə? Atamın anasının adıdır onda. Hə, nənənin adını qoyublar. Ay, maşallah. Allah sənin bəxtini gözəl eləsin. Bax, üzün gözəl. Bacın da çox gözəldir. O simamız gözəldir. Allah bəxtinizi də gözəl etsin. Əminəm də ki, olacaq. Təşəkkür. Arzu edirəm ki, inşallah sən də öz yarını tapasan. Xoşbəxt olasan, ailə qurasan, bax sənin başına bax belə ağ gəlinliklə durasan, valideynlərin baxsın, qohumların baxsın, sevinsin. Gözünüz aydın olsun. Təbrik edirəm sizə əzizlərim və bəyimizi dəvət eləyək də nəhayət. Amma baxın, mənə çox maraqlıdır. Ailə qurandan sonra gəlinimiz qız, yəni öz evinə, ata yurduna tez-tez mi gəlir, yoxsa gec-gec gəlir? Olar müəllim, siz bu suala cavab verəsiniz. Bir böyük kimi. Gəlir, tez-tez gəlir. Tez-tez gəlirlər, hə? Yəni icazə verilir ki, tez-tez gəlsin. Ay, maşallah. Bu vaxtı evin xasiyyətində də hər evin bir quralı var. Yəni, sizə elçi gələndə sizdə belə bir danışıq olubmu ki, baxın, ha, bizi qıza həsrət qoymayın. Qızımız tez-tez gəlsin. Mənaba, bizdə elə o da deyir ki, biz qızı köçürəndə ona vasiyyət nəsət edir ki, orada hava necə olsa elə oynayarsınız. Onların havasına oynayarsınız. Belə olmalıdır. Bir də, xanımlar, bir şey soruşmaq istəyim. Sizin kəndə aid adət-ənənə, qeyri-adət adət-ənənə varmı ki, başqa kəndlərdə, başqa rayonlarda yoxdur. Varsa nə olar, danışın, qoy bizim tamaşaçılarımız da eşitsin. Göz tərəfi 2-3 yerdə bunların qovanı tutacaqlar, bir şirin payı verəcəklər, hepsi o. O hər yerdə var. Hər yerdə var, belə. Başqa belə, qeyri-adınlar. Yox, qeyri-adınlar gedəndə indi bunların imkanı olsa, bir hinduşkadan, nə bilim, bir şeydən uğrayıb aparacaqlar. Hə, bu mən onu eşitmişəm. Biz, deməli, Astarada toyda olmuşuq, mənə də hətta dedilər ki, Lalə, qız evindən nə istəyirsən, oğru apar. Mən də deyirəm ki, mən qız evindən gəlin oğrayıb aparam bəyin evinə. Başqa bu evdən heç nə aparmaq istəmirəm. Gəlinimizin böyük xalası. Adınız nədir? Sevdadır. Sevda. Ay, Sevda xanım, gözünüz nə qədər gözəldir. Gördü, gənc yaşında nə qədər oğlanları sevdalı qoyub bu gözlər. Allah bacım qızımı xoşbəxt eləsin. Bir-birinə
birbirine neyini necə deyimi demesinler. Onların çörəyi isti olsun, suyu sarın olsun. Allah onları xoşbaxt eləsin. Günü günü olsun ki, gələn bu vaxtı qoca körpə səsi onun qucağında olsun. Amin. Amin. Ay Sevda xanım, nə gözəl muncuqlarım var sənin, ay Sevda xanım. Çox qəşəkdir. Onun mənası nədir? Göz apırırlar mən hiç. Bazak deyim, qadın bazak. Göz muncuq kimi. Çox qəşəkdir, valla. Gözlərin elə gözəldir ki, həqiqətən onu taxmalısın. Gözə apırırlar, ona görə taxıb. Onu gözə apırırlar, ona görə taxıb. İmkan varsa mən də qoynumun qızına xoşbaxtlik arzulayıram. Həmişə onun xoş gününü görək. Əskər qardaşımız öz bacısını yola salsın, buyursun, sağ ollaşsın. Gəlinimizin kiçik qardaşıdır. Adın nədir? İslam. İslam. İslam, icazə verirsən ki, bizim Seyran qardaşımız sənin bacını aparsın. Bəli. Bəli. Xeyir duasını verirsən. Bəli. Kişi kimi. Onda zəhmət olmasa bacını öp. Deyin ki, sağ salamat, Allah yolu açıq eləsin, xoşbaxt ol. Yaxşı. Gəl. Sənə qurban. Xoş edirəm. İstəyirəm ki, sənə orada xoşbaxt olasın. İnşallah. Halal olsun sənə. Və beləliklə, dəyərli dostlar, gəlin qardaş. Anam, bacım, qız gəlin. Əl ayağı düz gəlin. Yeddi oğul istərəm, bircə dənə qız gəlin. Anam, bacım, qız gəlin. Əl ayağı düz gəlin. Yeddi oğul istərəm, bircə dənə qız gəlin. Anam, bacım, qız gəlin. Əl ayağı düz gəlin. Yeddi oğul istərəm, bircə dənə qız gəlin. Ay Allah mübarək eləsin. Və indi hamımız bir yerdə, bir də deyək və sonra alqışlayaq. Anam, bacım, qız gəlir, əl ayağı düz gəlir, yeddi oğul istərəm, bir gələnə qız gəlir. Alqışlayaq! Allah mübarək eləsin, oğullu qızda olsunlar, xoşbəxt olsunlar, yarayanlardan olsunlar inşallah. Nə bilim, el adatıydı, biz də belə görmüşük də. Valla, mənasını yəni çox da bilmirəm, el adatıydı. Ata-babalarımızdan belə görmüşük biz də. Və mütləq evin böyüyü, xanım vaxt olsunlar, yəni, bəli, bəli. Yox, uşaq kəsək. Uşaq kəsək. Ha, uşaq etməlidir. Uşaq, anayın, valla. Qaqaş eləyəcək, yoxsa qız? Qız, gələ Əzizim, sən buradan hər iki ailəyə söz verə bilərsənmi ki, bu gözəl xanıma sən gözəl ömür gün yoldaşı olacaqsan, heç vaxt xətrinə dəyməyəcəksən, hər zaman ona arxa dayaq olacaqsan? Bəli, söz verirəm. Söz verirsən. Necə lazımdır? Alqışlayaq! Elin adətidir, xeyr bərəkətlə qızımızı yola salırıq ki, həyatları xeyirli, bərəkətli, ruzuli olsun. Ona görə bunu paralayır, bir para göz evində qalır, bir para da, bir para burada qalır, bir tanə. Elin oğlan evinə aparacaq. Yaxşı, yaxşı. Özür yaşan, iki yaxşı deyək. Bismillah. Hayatınız xeyirli, bərəkətli, ruzuli olsun, ambalan. Bu çörək kimi daimi, əbədi olsun. Bunu kimə xanım?
Göz tarafı. Gel göz tarafı bunu sal. Ha. Allah her iki tarafa hayır versin. Gençler hoşbaht olsun. Benim kardeşim oğludur. Kardeşim oğludur. Tebrik ederim onları. Hoşbaht olsunlar. Biz de çok tebrik ederiz. Gözünüz size aydın olsun. Size de can sağlığı arzu ediyorum. Teşekkür ederim. Ve alkışlarla gelinimizi aparak dostlar. Aparak. Kademler mübarek. Sandık, kızın sandığı ve kızın sandığını bir yola salırıq ve buradan da gördüğünüz kimi bəyimiz kızı aparır, biz gedirik oğlan evine ve inşallah değerli dostlar siz bize bakmaya devam edin çünkü oğlan evini de göreceksiniz ve sonra Şadlıq Sarayında da çok mühteşem toyumuzu çekip size göstereceğiz. Eğer siz de bizi davet etmek istiyorsanız, öz toyunuzda məni, Laləni ve Mikayılı görmek istiyorsanız, o zaman ekranda gördüğünüz telefon nömrəyə zəng edin ve biz Mikayılı gelip size toya gelmişik diye. Allah mübarek eləsin. Bu gənclər xoşbaxt olsunlar inşallah. Ve sizi bir daha təbrik edirəm. Her iki ailəyə gözünüz aydın olsun deyirəm. İnşallah mehriban olasınız. Ve en əsası da her iki evden nəvə səsi gəlsin. Her ikiniz baba statusunu inşallah deyir qazanasınız. Gəlin keçəyin və gənclərimizi yola salağın. Qaynana gəlin gəlir ocağına, o gün olsun nəvə alasan qucağına. Adaynata nə durmusan dur oyna, gözün aydın gəlin gəlir ocağına. Anamız deyəcək, gəlinimizi kiçik qardaşı çıxartmalıdır, hə? Bəli, gəlin, Allah onları xoşbaxt eləsin, birinci. Onlar ayaqları yüngül olsun, bunlar oğul qız sahibi olsun. Gələn il inşallah bu vaxta gələk, onun üçün, onun uşağı üçün. Eşim bələk. Sənə qurban olaram, sən niyə ağlayırsan? Başıma dönərəm sənin. İndi... Mənim... Sen bir açıqla niyə ağlayırsan? Hə, qurban olun. Asker oğlum getdi, Lankaranda getdi, işi var idi. Burada gəlin, indi bu olacaq oğlan çıxarır da buradan. İnşallah, inşallah. Gəl, qaqaş. Bizim bir... elimizin adatidir. Gəlini evə gətirirlər. Gəlin, onun qardaşı gəlir, qardaşı var, qardaşı gəlir, yaxın olur. Gəlir, gəlini çıxaranda. Şirini verdiler gördüğünüz gibi. Bəyin əmisi kızın küçük kardeşine şirini verdi. Bizim küçük kardeşimiz da razılık verdi. Hə? Denen Allah mübarek eləsin. Allah mübarek eləsin. Oğullu kızda olsunlar inşallah. Allah bəd nəzərdən qorusun, pis gözlər patlasın. Hə, bütün gücümü göstərə gəlin. Ya Allah, bismillah. Sındır. Yardım eləyə, kömək eləyə gəlinizə. Siz... Abey, sən kömək elə. Sən kömək elə, sən kömək elə.
gelsin. Halal olsun sana. Halal olsun sana. Bir daha Allah sizi mübarek eləsin. A gəlin, sən çox gözəl seçim etmişsən, vallahi. Gördüyünüz əziz tamaşaçılar, əyyağ yalın o boyda boş qabı sındırdı. Sənə halal olsun. Bak, bu addımla da o sənə göstərdi ki, sən əminli əllərdəsən və inşallah qoşa qaryasız, inşallah mehriban olasız, bir-birinizə can deyib, can eşidəsiz. Hər zaman anlayışlı olun, hər zaman mehriban olun və oğullu qızda olun. Dəyərli dostlar, daha bir adətimiz var. Gəlin bura, gəlin qızlar, gəlin. İndi nə edəcəyik biz? Bu baldır. Gəliniz, əlini solar ora. Sürtər qapının üstünə. Hə, tamam, onda keçəyik. Hə, gəlin. Gəlin. Adətə görə gəlinimiz yaşadığı otağa gördüyünüz kimi qapının yuxarı hissəsinə bal çəkməlidir və məhz bu balı çəkəndən sonra bəylə gəlin keçəcəklər otağa və izləyək. Bunu da nəyə görə eləyirlər ki, şirin dilli olsunlar, mehriban olsunlar, ruzulu bərəkətli olsunlar. Xoş gəlmişsən, ay gəlin. Qədəmləri mübarək. Xeyirli uğurlu olsun inşallah. Xoşbəxt olasınız bir daha uşaqlar. Sizi təbrik edirəm ürəkdən. Və nə xoş ki, biz bugün sizinləyik. Hər ikiniz bir-birinizə çox yaraşırsınız və mən əminəm ki, bu cür bəylə sən çox xoşbəxt olacaqsan. Və həmçinin də sən bu cür gözəl xanımla çox xoşbəxt olacaqsan. Uşaqlar, bir-birinizi qoruyun. Sevginizin dəyərini, qiymətini bilin. Hər zaman belə bu əli sən tutasan möhkəm. Sən də əlvi hər zaman belə həyat yoldaşımın əlinə verəsən, ona etibar eləyəsən, ona inanasan. Hər zaman ona dəstək olasan. Həm çətin günlərdə, həm yaxşı günlərdə bir yerdə olasız, xoşbəxt olasız. Allah mübarək eləsin. Bəyimizin anası, atası bizim yanımızdadır. Bir daha gözünüz aydın olsun. Artıq nəhayət gözə gəlinimiz sizin evinizdədir. İnşallah gələn il elə bu evdə nəvə səsi gəlsin. Xoşbaxt olsunlar sizin evladlarınız və sizin də xeyr duanızı alalım. Valideynin ən gözəl xeyr duası evladların xoşbaxtlığıdır. Hər ki, cavanlarımız xoşbaxt olsun inşallah. Mən onları təbrik edirəm. Bugünkü bu gözəl bayramda iki bayram qatışıb bir-birinə bir olub. Bu bayram günü onları da təbrik edirəm. Xoşbaxt olsunlar, bir-birini başa düşsünlər, mehriban yaşasınlar. Gələn ili siz demişsiniz, gələn ili bizdə nəvə sahibi olaq. İnşallah. Buyurun. Uzun ömür, can sağlığı, xoşbaxtlıq arzulayıram. Bir-birini eşitsinlər, mehriban olsunlar. Xoşbaxtlıq arzuları, daha nədir? Məlim, neçə il evlisiniz siz xanımınıza? 22 il. 22 il. Bax, bu 22 il artıq sizin təcrübəniz böyükdür, maşallah olsun. 25 il. 25 il xanım dedi. Gənclərimizə, bax, möhkəm, belə ailənin təməlini ilk bugün qoyulur. Siz onlara nə məsləhət görərsiniz? Məsləhətiniz nədir? Nə etməlidirlər ki, sizin qədər 25 il, 50 il bərabər əl-ələ verib, belə xoşbaxt yaşasınlar. Bu möhkəm evliliyin siri nədədir? Möhkəm evliliyin siri bir-birini başa düşmək. Ən yüksək dərəcəli bir-birini mehriban başa düşsünlər, həyat ondan sonra parladır. İnşallah. Oğlunuza bir, siz də gənc yaşda bəy olmuşsunuz. Oğlunuza bax, nə məsləhət görürsünüz? Xanımına qarşı necə rəftar etsin, necə özünə aparsın? Yəni, ən azından bizə baxan gənclərə də bu çox, yəni sizin verdiyiniz tövsiyələr çox maraqlı olacaq. Təbii ki, onlar bir-birinin səhvlərini özləri başa düşməlidirlər. Onlar özləri səhvi başa düşməlidirlər ki, bir-birinin o səhv çölə çıxmamalıdır. Gizli, sekret çəkri olmalıdır. Ondan sonra xoşbaxtlıq. Onlar bir-birini mehribancasına başa düşsələr, məqlək ki, başqa bir söz də ola bilməz. Mən onları təbrik edirəm. Siz hər iki ailə çox möhtəşəmsiniz.
çok güzel terbiye vermişsiniz. Hem kızın ailesi, hem beyimizin ailesi. Allah size can sağlığı versin, uzun ömür versin, bir daha gözünüz aydın olsun. Ve ben eminim ki sizin evladlarınız çok hoşbaxt olacak. Çünkü sizin kimi mühteşem valideynleri var. Çünkü güzel terbiye sizden alıp. Allah mübarek eylesin, hoşbaxt olsunlar. Sağ olun, çok sağ olun. Ben gelini tebrik ederim, hoş geldin. Ayağı uğurlu düşerli olsun inşallah. Uğurlu kız olsunlar. Benim hayatımda neyim var, ben ona hediye eledim. İnşallah mehriban olasınız. Artık senin beyimizindir, atası atandır, beyimizin anası da anandır. Mehriban olun. Bir ailəsiz artık bundan sonra, eminim ki her şey güzel olacak. Aileniz bundan belə ruzulu, bereketli olacak. Qoşa qaryas uşaqlar, size ancak ve ancak xoşbəxtliyi arzu edirəm. Birbirinizin sevginizin değerini bilin. Çünkü bu hayatta sevgiden güzel hiç ne yoktu. Eminim ki birbirinizi sevseniz, birbirinin değerini bilseniz, hayatınızda her şey belə bal kimi gedəcək. Allah mübarik eləsin bir daha. Xüsusi sponsorumuz olan Ömür Klinikasından buradan dərin təşəkkürümüzü bildiririk və dəyərli dostlar, Ömür Klinikası 20 ildən artıqdır ki fəaliyyət göstərir sizin xidmətinizdədir. Ömür Klinikası kişi və qadın sonsuzluğu, migren, uşaqlarda boy və çəki problemi, pillənmə, şəkərli diabet və digər xəstəliklərin müalicəsində zəngin təcrübə toplayıb. Müalicə proqramında dərmanlarla yanaşı, iynə batırma, zəli, fizioterapiya, fitoterapiya, azonokerit, masaj və s. kimi təbii müalicə üsulları da daxildir. Ömür Klinika bizim seçimimiz. Hər zaman sağlam olun. Verilişin sponsoru Nilay Travel. Nilay Travel'da ölkə daxili turlar da mövcuddur. Ən gözəl otellərdə gecələmə, maraqlı proqramla yol boyu sizin zövqünüzü oxşamağa hazırdılar. Təşəkkürlər Nilay Travel'a. Ömür Klinikasının xüsusi sponsorluğu Nilay Travel'ın sponsorluğuyla Toya gelmişik. Reklamlardan sonra devam eder. Her vaxtınız xeyir olsun hanımlar ve cənablar, değerli qonaqlar. Bugün sizlerle beraber mühteşem bir günü, özel, güzel bir günü qeyd etmeye başlayırıq. Tabii ki az sonra bugünün səbəbkarları, yeni qurulan Azərbaycan ailəsini burada görəcəyik. Təəccüb müəllim, gözleriniz aydın olsun. Bugünümüz başlayan andan MTV televiziyası olarak həmkarın Lale Mustafayeva ile beraber sizin ocağınızda olmuşuq. Gəlini getirmişik. Ve söylediğim kimi, hə Lale, az sonra səbəbkarları görəcəyik bu mühteşem sarayınızda. Buyur. Akşamınız xeyir olsun hanımlar ve canavlar. Değerli qonaqlar, qohumlar, qonşular, dostlar. Gözünüz aydın olsun. Gözünüz aydın olsun. Bugün biz sizin ailede olduk. Mühteşem ailede olduk. Ve size derin teşekkürümüzü bildiriyor ki bu güzel meclise MTV kanalını hemçinin güzel değerli hemkarım Mikail'la beni burada davet etmişsiniz. Bugün sizin ailenizle hem de güzel gelinimizin ailesiyle tanış olduk. Evladlarınız evvela hoşbaxt olsun. İnşallah Allah size tezlikle neve kısmet eylesin. İnşallah sizin subay balanızın toyuna gələk. Və arzu edirəm ki, astarımızda hər zaman toy olsun. Hər zaman xoş günlər olsun. Allah bizim xalqımızı, Allah bizim millətimizi, Allah bizim Azərbaycanımızı qorusun. Və dostlar, çox rica edirəm, gəlin bəylə gəlin şərəfinə, gəlməsələr də bu saraya, amma biz bugün onların adına yığışmışıq burada. Gəlin bir onları alqışlayaq. Allah sizdən razı olsun. Təşəkkür edirik. Təşəkkürlər. Artıq təntənəyə başlayırıq ama adəti üzrə bu özel gündə Təcrüb müəllim gerekir ki sizlə beraber sizin nəzərdə tutduğunuz qonaqların da ürək sözlərini eşidək. İlk öncə dəvət etdiyiniz qonaqları
necə ki bizləri salamlamısınız. Bu məqamda bütün qonaqları salamlayın, musiqiyə, təntənəyə başlayaq. Size hoş geldin diyelim. Hamısı hoş geldin diyelim. Kulaklarımız hamısı hoş geldin. Hamşe şey toyda müsaade olsunlar. Kimin heyetinde bu sevinci olursa bugünkü sevincimi onunla paylaşıp onların heyetinde olsun. Bir de gençlerimiz hoş geldin. Amin söyleyelim ve tabii ki siz bir neşe gün bundan önce bizle ilaqa saxlayanda arzularınızdan en ündəsi de o oldu ki MTV televiziyası olarak toya gelmiş layihəsiyle sizin otaqda da görünək, sizlere de salamlayalım ve hazırda neyinki sizleri, sizin davet ettiğiniz bütün qonaqları salamlayırıq. Ben bilirim ki bugün Astaramızın bütün sizi isteyen, seven qonaqları buradadır. Dikkat, dikkat! Yeni quran Azərbaycan ailəsinin ilk himni səslənəcək. Vağzalı sədaları səslənir. Bəyimiz, gəlimiz sarayımıza daxil olacaq. Təbii ki, sonra gürültülü alqışları eşidəcəyik. Teşekkürler musikçilere. Değerli konuklar, bilirsiniz de ben musikini niye sakladım? Musikini ona göre sakladım ki alkışları da aydın eşitler. Yok alkışlar. Hay maşallah. Artık sebepkarlarımız bu güzel sarayımıza dahil olublar. Bey, toyun mübarek. Hay maşallah. Toyun mübarek. Hoşbaxt olasın inşallah. Gözünüz aydın olsun değerli konuklar. Değerli dostlar, kohumlar, komşular, gözünüz aydın olsun. Toy gününün el salın. Eşitmiyorum, el salın. Onları gündüz düşe. Var mı desin üreçten, vay vay vay. Bey bey, toyun mübarek. Taze bey, toyun mübarek. Bey bey, toyun mübarek. Taze bey, toyun olsun mübarek. Beyli gelin oynasın diyenler ki koş olan. Adam bilemenizde içmem sen hoş olan. Toy günüdür el salın. Eşitmirem el salın. Onlar gündüz geçer. Hava desin ürekte vay vay vay. Bey bey toyun mübarek. Taze bey toyun mübarek. Bey bey toyun mübarek. Güzel bey toyun olsun. Yaşa! Vay vay vay! Dolup biraz soylasın. Harda bir be yanasın. Gelin biraz soylasın. Güzellerin samasa evine gelin gelin. Güzellerin samasa evine gelin gelin. Ne bulsan ayına oyna olur soyunda. Oyna
səhabətkarlarımız öz möhtəşəm kürsülərində əyləşiblər. MTV televiziyası olaraq bugün bizlər də bu özəl gününüzü lentə almışıq. Bütün azərbaycanlılar, həmvətənlərimiz bu toylu, müsadlı günümüzün şahidinə çevriliblər reklam vasitəsilə. Bu məqamda təbii ki, toya gəlmişik layihəsində xüsusi bir ekskluziv qonağımız olur ki, mən o qonağımızı artıq təqdim etmişəm, amma məqamdır ki, o qonağımızı dəvət edək. Fərhad Tufan buyursun meydana. Fərhad Tufanın gözəl ifaları səslənəcəksə, qoy dostlar da buyursunlar, rəqs etsinlər. Fərhad, buyur, meydan sənin. Çox sağ ol, Mikail qardaşım. Mən də dəyərli məclis əhlini salamlayıram. Dəyərli qonaqlarımıza, hər birinə ayrı-ayrılıqda xoş gəldin deyirəm. Allah bəyimizə, gəlinimizə ailə səadəti nəsib etsin inşallah. Həmişə gözəl günlərdə görüşək. Mikail qardaşım, çox sağ olun, var olun. Mən Nəhmət qardaşımı salamlayıram. Allah sizə də can sağlığı versin, dəyərli qardaşımız. Mən hər iki tərəfə Allah Tealadan arzu edirəm ki, inşallah dünyanın ən gözəl səsi, ən gözəl musiqisi sizlərə Allah Teala nəvə sevincini nəsib eləsin. Mikail qardaşım, bir daha təşəkkürlər. Biz də öz növbəmizdə əlbəttə ki, Nəhmət qardaşımız da ürək sözlərini deyər, inşallah xeyir dualarını verər. Onun ardınca ürəkləri istəyən musiqilərlə biz də, necə deyərlər, MTV kollektivi olaraq sizin qulluğunuzdayıq. Buyurun. Çox sağ olun. Birinci növbədə mən musiqiləri xoş gəldim deyirəm. Mənim bir arzum var, onu demişəm, deyəcəyəm. Deyirəm, bizim hamımızın işi sizlərə düşdü. Çünki ən xoş günlərimi sizlə keçir. Mən təcib, sizə deyirəm ki, gətirdiyiniz gəlin xeyirli olsun. Evin əbədi çırağı olsun. Allah sənə xeyir versin, hər iki tərəfə xeyir versin. Qohumluğunda möhkəm olasınız, mehriban olasınız. Mən həyatda hər bir insana cansalıq arzulayıram. Mehriban olun. Çox sağ olun.
Ömür Klinikası'nın xüsusi sponsorluğu, Nilay Travel'ın sponsorluğuyla Toya gelmişik, bitti.